avto idmanın zirvəsi sayılan 2022-ci il Formula 1 Azərbaycan Grand Prix'sinin paytaxt küçələrinə geri qayıtmasına artıq bir aydan da az vaxt qalıb. Yin ayının 10-12 tarixlərində Bakıda keçiriləcək oyunlara isə tam hazırlıq işləri sürətlə davam edir. Quraşdırma işləri ilə əlaqədar olaraq may ayının 16-sı saat 23:00-dan etibarən hazırda olduğumuz ərazidə Neftçilər Prospekti ilə Əziz Əliyev küçəsinin kəsişməsi, eyni zamanda Neftçilər Prospekti ilə Rəsul Rıza küçəsinin kəsişməsində gördüyünüz kimi sədlər quraşdırılıb. Bu da nəticədə yolun daralmasına gətirib çıxarıb. Gördüyünüz kimi hazırda yolda avtomobillərin sıx hərəkəti müşahidə olunsa da, ancaq yolda hərəkət tamamilə məhdudlaşdırılmayıb. Bundan başqa qeyd olunan saatdan etibarən Üzeyir Hacıbəyov prospekti, Puşkin küçəsi ilə Üzeyir Hacıbəyov Azadlıq prospektinin hərəkəti istiqamətində avtomobil yolu daralıb. 15 aprel tarixindən etibarən biz montaj işlərinə Bülbül prospekti ilə Xəqani küçəsinin kəsişməsindən başlamışıq. Montaj işləri hələ də davam edir və belə deyim, yarış bilirsiniz ki, bu il 10-11-12 iyun tarixlərində keçiriləcək. Yarışa bir neçə gün qalmış bitəcək. Ümumilikdə isə sözü gedən ərazilərdə hazırlıq işləri 10 gün ərzində davam edəcək, daha sonra yekunlaşacaq. Onu da qeyd edeyim ki, iyun ayının 1-dən etibarən isə artıq müvafiq ərazilərdə gediş-gəlişə nəzarət etmək üçün postlar quraşdırılacaq. Bilurə Mikayılı, Cavid Şərifov, Tele Səhər.